Cəbhədən cəbhəyə adlayan qəhrəman, ey həkim qardaşım. Bəli, bugün sizlərlə 2-ci Qarabağ müharibəsinin qəhrəman şəhid həkimlərindən biri haqqında danışacağım. Tarixi keçmişə nəzər salsaq görərik ki, bütün müharibələr, insan təlafatları, dağıntılar və faciələrlə müşahidə olunur. Təəssüflər olsun ki, heç bir müharibə itkisiz olmur və azadlıq qurban tələb edir. Vətən, millət, torpaq yolunda canından keçməyə hazır olan hər bir insanın yüksəldiyi ən uca, ən şərəfli zirvədir şəhidlik. Şəhidlər xalqın qəhrəmanlıq dastanını, azadlığını öz canı ilə qazanıb, qanı ilə yazanlardır. Bugün onların canı, qanı hesabına Azərbaycanın əzəli torpaqları bərpa edildi. 44 gün davam edən və hər birimizə qələbə sevinci yaşadan 2-ci Qarabağ müharibəsi hamımızın yaddaşına fəxarət dolub, qürur verici bir tarix kimi həkk olundu. Azərbaycan xalqı bir daha bütün dünyaya öz cəsarətini, öz birliyini sübut etdi. Başda Cənab Ali Baş Komandan, ordumuz olmaqla hər bir vətəndaş bu qələbənin, bu müharibənin bir qəhrəmanına çevrildi. Müharibənin əsas qəhrəmanlarından biri də həkimlərdir, ax xalatlı qəhrəmanlar. Onlar düşmən gülləsindən qorxmadan, çəkinmədən, öz canları, qanları bahasına yaralı əskərlərə kömək edən qəhrəmanlardır. Bugün sizə haqqında danışacağım qəhrəman həkim Sumqayıt Şəhər Səməd Vurğun adına Mərkəzi Kitabxananın fəal oxucularından olan Mirlətif Ağayevdir. Mirlətif 1990-cı il noyabr ayının 20-sində Cəlilabad rayonunda anadan olmuşdur. 1997-ci ildə Göytəpə şəhər bir saylı orta məktəbə də ilk təhsilə başlamış, 2008-ci ildə orta məktəbi bitirmişdir. Elə həmin ildə də Azərbaycan Tibb Universitetinin stomatologiya fakültəsinə qəbul olmuşdur. 2013-cü ildə ailə təhsilini bitirib hərbi xidmətə yollanmışdır. Bir il 6 ay zabit kimi xidmət edərək 2015-ci ildə ehtiyata buraxılmışdır. 2020-ci il sentyabrın 21-də Bakıda fəaliyyət göstərməsinə baxmayaraq Cəlilabad rayonuna qayıdaraq təlim toplantısına yazılmışdır. 27 sentyabr Vətən müharibəsi başlayandan öncə cəbhədə olmuşdur. Ailədə 3 bacı, 2 qardaş olmuşlar. Mirlətif ailənin son beşiyidir. 26 oktyabr Qubadlı istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Ölümündən sonra Vətən uğrunda medalı ilə təltif olunmuşdur. Allahdan şəhidimizə rəhmət, yaxınlarına səbir diləyirik.